Axşamınız xeyir olsun dəyərli futbol sevərlər. Naxçıvan televiziyasının efirində oyundan kənar verilişin növbəti sayı ilə qarşınızdayıq. UEFA Millətlər Liqasının oyunlarından sonra artıq ölkələrin liqalarında oyunlar qaldığı yerdən davam edir. Misir Premier Liqasında da 10-cu turun oyunları keçirilib. 10-cu turun oyunlarını bizim daimi qonağımız Bilal Nağıyevlə müzakirə edəcəyik. Bilal mənim, xoş gördük sizi verilişimizdə bir daha. İstərdim 10-cu turun oyunlarının nəticələrini çatdırım tamaşaçılar nəzərinə. Kəpəz evdə Qarabağa 5-0 məğlub oldu. Evdə deyəndə yəqin hamıza da məlumdur. Kəpəz ev oyunlarını Tovuz şəhər stadionunda keçirir. Şamaxı evdə Araz Naxçıvana 1-0 məğlub oldu. Neftçi belə deyim, sensasiyaya imza ataraq Səbaili 3-1 məğlub elədi, həm də yaxşı oyunla. Zirə Sabahla 1-1 bərabərə qaldı öz yerində. Sumqayıt isə Sumqayıtda Torontovuza 4-2 hesablı məğlub oldu. Sizcə bu nəticələrdən hansı gözlənilməz oldu? Mənə görə Neftçi Səbaili onu gözlənilməz oldu. Mən düşünürüm ki, Zirə də qalib gələcək, amma demək, ədalətli nəticə oldu, bir-bir ədalətli nəticə oldu. Torontovuzun da qələbə çalacağını ümid edirdim. Bizim ki, Torontovuz qələbə çalacaq. Araz Naxçıvan da gözlənilən idi, amma düşünərdim ki, Araz Naxçıvan bir 3-0, 3-1, 4-2, belə bu şəkildə qalib gələcək, amma buna da min şükür. Elə istəyirsiniz ilk olaraq Şamaxı Araz Naxçıvan oyunu ilə başlayaq, oyunu icmanı tamaşaçılarımıza təqdim edək, sonradan davam edəcək. Fərdacı iftin səsləndirdi və oyun başladı. Həm Şamaxı, həm Araz Naxçıvan komandasına uğurlar arzulayaq. Ötürmə cərmə meydançasına başla zərbə. Bendi topu saxladı, başlı qaldırdı, baxdı, ötürməsini verdi. Ramonun zərbəsi və Ricardo Fernandesin seyvi. İki gözəl hərəkət. Benni yaxşı gördü Ramon'u. Ramon birbaşa topa zərbə indirdi. Benni'nin ötürməsi cərimə meydançısında başla zərbəyi Igor Ribeiro'dan. Mikels tələsmədi. Gözlədi komandodaşlarının gəlməsini gözlədi və Rafael məhərrəmli ilə oynadı. Rafael topa çatdı. Rafaeldən qapı önünə Igor Ribeiro. Topurunda mübarizə. Benteke Emin Zamanov'un zərbəsi. Top qapının üstündən keçir. Vadim. Nuno Rodriguez tabanla ilə ötürmə. Felipe Santos uzaq güncə. İşarə verildi. Emin ötürməsi cərimə meydançası. Başla zərbə top qapının üstündən keçir. Urfan Abbasov. Urfandan ötürmə cərimə meydançasına. Kuzmanoviç və top qapıya daxil olmadı. İnanılmaz vəziyyət. Dirəkdən qayıtdı top. Kuzmanoviç. Qapı qarşısında ötürmə Ömər Buludovdan. Ötürmə Ramon istiqamətdə ofsayt hər halda qeydə alınmayıb, zərbə türdən qayıdır top. Təkrar zərbə olacaqmı? Mustafa Əfəzadədən gəldi, blok qoyuldu, ofsayt. Topu özlərində saxlaya bilirlər, inanlı şəkildə bunu edirlər. Elmar Baxşivin yetirmələri. Ramon tək toxunuş, Felipe və gol! Felipe Santos! Tam yerinə, tam vaxtında və iki futbolçunun əhatəsində olmasına baxmayaraq meydanda olan tək-tük təcrübəli futbolçulardan biridir artıq Şamaxın heyətində. Leroy Mikels. Mikels uzaqdan zərbə cəhddi və Kristian Avram. Çox qüvvətli və çox dəqiq bir zərbə. Çox gözəl qol izləyə bilərdik əslində. Vəziyyət bir qədər də ağır görünür, əla hərəkət burada Adilxanovdan, Fəxri Məmmədli, Adilxanov topu saxladı, ötürməsi Mikels, Benteke zərbə indirə bilmədi. Kün zərbəsi yerinə yetirilir, qapı qarşısı ötürmə, başlı zərbə alınmadı, qapı boşdur, əksicum şansı var Araz Naxçıvanda. Ramon Maçadı sürət yığır, boş qapıya zərbəsi çox zəif alındı, çox zəif alındı və Fəxri Məmmədli. Özünü topa çatdırdı. Bilal mənim, biz oyunun icmalına nəzər saldıq. Şamaxı, Araz oyunu, belə desəm, ilk hissədə qarşılıqlı hücumlar nəticəsində yaxşı epizodlar alındı hər iki komandada. Ancaq Şamaxı hesabı aça bilmədi. Nəticədə Araz Naxçıvan, mən deyərdim ki, çox kəsərli hücumuydu. Və hiss olunurdu ki, o hücumda da
əvvəldən bu dəfələrlə məşq olunub, çünki bir ötürməklə Felipe Santos qapçı ilə belə desək üzbəyüz qaldı və yaxşı da ölü nöqtəyə zərbə indirdi. 1-0 oyun sizi belə qayna etdi mi yoxsa? Əslində qələbəyə sevindim, amma çox güvən verici deyildi. Yəni 1-0 sürüşən şu hesab olduğuna görə, məsələn, insan istəyər ki, sevdiyi doğma komandası oynadığı zaman ayağın aşırı da ayağın üstünə otura özünə güvənərəkdən o futbola bax. Amma təəssüflər olsun ki, bu gün Araz Naxçıvan o güvəni bizə bu oyundan vermədi. Siz daha... Bəli. Yəni, belə deyim, qabarıq hesab gözləyirdim. Bəli, çox qol olmasını gözləyirdim. Düşünürdüm amma Şamaxı ki, da axı canını qurtarmalı da aşağı. Bəlkə... Orası başqa şeydir, amma mən məsələn, birinci mənə maraqlandıran Araz Naxçıvandır. Yəni, bilirsiniz, qol çox olduqca futbolistlər də, qapısı da çox özünə güvənir, güvənli, özünə inamlı olur. Amma 1-0 özünüzdə görürsünüz, son dəqiqələrdə rəqib oyuncu toxunsaydı, hesab olacaqdı 1-1, Araz Naxçıvan 2 xal itirəcəkdi. Amma istəyərdik ki, Araz güvən verici futbol oynasın. Yəni, çox qol versin. Qol buraxmasın. Yəni, qol buraxmamağı yaxşı haldır, amma bir balacada elə bir ki, idman xoşbəxtliyi bizdən yanaydı. O oyunda, Şamax oyunu ilə olanda. Yəni, inşallah ki, biz gələcəkdə bu problemlər hamısı qalxacaq ortadan. Hücumda, mən qeyd elədiyim kimi, gördük ki, hücum xətti əslində yaxşı anlaşır bir-birinə. Xüsusən Felipe Santos çox aktivdir. Bütün hücumlarda özünü göstərir, qolunda müəllifi oldu. Hücum haqqında nə deyə bilərsiniz? Yəni, əvvəl bir gündən mən dedim də, dedim ki, Araz Naxçıvan düzgün transferlər eləyib, yaxşı, kaliteli futbolistlər alıbdır. Amma düşünürəm ki, biraz zaman lazımdır, hələ də biraz zaman lazımdır. Bəzi momentlər var idi ki, yəni orada qolun olması lazım idi. Yəni, çatışmayan harada nələrsə vardı. Yəni, bugünkü, dünənki oyundan biz Araz Naxçıvan düşünürdüm ki, qol vuracaq. Ən azından bir 3 qol vuracaq. Amma təəssüflər olsun ki, bir qol vurduq. Şamaxı necə dəyərləndirə bilərik? Şamaxı yaxşı komandadır. Qaçdılar, mübarizə apardılar. Biraz düzdür, şans da onlardan üz döndərdi. Ən azından bir xal ala bilərdilər. Amma Araz onlardan fərqli idi. Yəni, Arazın hücumları daha da kəsərli olurdu. Arazın amma tirdən, dirəkdən dönən topları da oldu. Əlbəttə, əlbəttə. Yəni, o topların qol olsaydı, düşünürüm ki, daha da fərqli olacaqdı hesab. Şut daha da fərqli olacaqdı. Yəni, iki top qapı tirindən eyni zamanda dirəkdən döndü. Yəni, iki top qol olsa, təbii ki, oyun başqa bir senariyə gəlir. Bəli, bəli. Yəni, dediyim kimi də bir balaca düşünürəm ki, hələ də zaman lazımdır. Amma Araz Naxçıvan düşünürəm ki, düz yoldadır. Sadəcə bir balaca müdafiə xətti insanlara, azarkeşlərə güvən verməlidir. Ki, insanlarımız rahat oturub... Müdafiə xətti deyəsin, Elman Məhmədə güvən vermir. Çünki açıqlamalarında həmişə qeyd edir müdafiə ilə bağlı. Futbol adamı, futbol həyatı yaşamış adam, futbol oynamış adam bunu o saat görür. Yəni, biz televizor qarşısında oturub bunu görürsə, komandanın baş məşqçisi də bunu yəqin ki, görür. Yəni, güvən verici olmalıdır ki, yəni oyuncular rahat oynasın. Orta xəttə hücumçularımız da rahat oynasın. Bilsin ki, demək, hər gələn top qapıdan keçməyəcək. Elmar Baxşıyevin açıqlamasını istərdim tamaşaçıların eyni zamanda sizin diqqətinizə çatdırım. Bilirdi ki, ağır oyun olacaq. Şamaxı Premier Liqada yeni olsa da Ayxan Abbasov yaxşı əzimkar komanda yaradıb. Komanda meydanda istədiyimi verməyə çalışır da düşünürəm ki, layiqli qələbə qazandıq. Dinamika yaxşı idi, hər iki komanda əzimkarlıq göstərirdi, həm də bir-birinə hörmət edirdi. Ümumi hakimlik normal idi. Jurnalistin komandanızın müdafiədəki oyundan razısız sualına siz də qeyd edirsiniz, belə cavab verib. Müdafiə sırf müdafiəçilərdən ibarət deyil. Əslində bu belədir. Bəli. Təbii ki, çünki biz bunu ən yaxşı nümunəsini harada görürük? Atletico Madrid Real Madriddə görmüşük bunu, bəli. Dünyada mən deyərdim ki, bunun təməlini qoyan Diogo Simeone idi, yəni bütünlükdə komandanın müdafiə olunması məsələsi. Müdafiə yəni 4 nəfərdən ibarət deyil. Bəli. Təbii ki, o sistemdən asılıdır. Məsələn, 3-4-3 oynayırsan, 4-4-2 oynayırsan söz yox, amma müdafiə bütün komanda işidəsin. Bəli. Müdafiə sırf müdafiəçilərdən ibarət deyil. Ümumi müdafiə planında bəzi epizodlarda boşluqlar veririk. Bu da normaldır. Cesar Mezzacoli ilə bağlı bilirsiniz ki, komandanın sonuncu transferidir. Təcrübəli futbolçudur.
belə cavab verib ki, bəli, bizə xeyri dəyəcək. Mezakoli yaxşı keyfiyyətlərə malik futbolçudur. Onu iyun ayında gətirmək istəyirdi, sadəcə belə alındı. Bəyəm əlim, çox maraqlı oyun. Demək olar ki, Azərbaycan futbol ictimaiyyətinin də, xüsusən Neftçi azərkeşlərinin də gözlədiyi oyun. Neftçi Səbail oyunu. Samir Abbasovsun qayıtdan ayrıldı, Neftçinin başına gətirildi. Ümidlər böyükdür. İlk oyunda da, belə desək, hansısa bir ümid verici qığılcım da oldu. Neftçi qələbə qazandı. Ancaq məncə Neftçi çox yaxşı oynadı, qələbə qazandı. Siz də yəqin oyunu izlədiyiniz zaman gördünüz. Çox düz İndi burada ayrı-ayrı dəyərləndirəcəyik. Oyunculardan söhbət gedir. Samir Abbasovun oyun sonu açıqlaması var. Onu diqqətinizə çatdıracağam. İlk olaraq oyunun ümumi dəyərləndirməsini alaq sizdən. Çox düz vurğuladınız. Samir Abbasov Neftçiyə gəldiyi müddət az bir zaman oldu. Yəni burada bəli, Neftçi qəşəng oynadı. Gözlənilməz oyun. Mən inanmırdım ki, Neftçi qələbə çalacaq. Burada Neftçi kimi oynadı. Çünki yəni bəli, Neftçi adlı futbol oynamalıdır. Neftçi Azərbaycanın keçmişidir. Neftçi Azərbaycanın futbolunu dünya futbol simvolu. Bəli. Yəni mən bəlkə də hansısa klubun azərkeşləri mənə bu sözümə görə qınayar, amma SSR dönəmindən tutmuş, ümumiyyətlə sonrakı dönəmdə də, müstəqillik illərinin ilk illərində də Qarabağın indi son bir neçə ildə hegemonluğunu görürük. Ancaq Azərbaycan futbolu deyəndə Neftçinin adı orada olmasa mümkün deyil. Çox düz deyirsiniz. Yəni Azərbaycan futbolu, futbol şərhçiləri də bunu mübahisə edirdilər. Mən onları da izləyirdim. Yəni Neftçinin belə acınacaqlı vəziyyətdə olmasını Azərbaycan futboluna təsiri də həqiqətən də var. Yəni Neftçi köklü və necə deyim, Azərbaycan futbolunun simvolu olubdur. Bu gün Samir Abbasovun ora gəlməyinə qısa bir zamanda komanda bu qədər dəyişiklik edib bu nəticəni əldə etməyi o öz-özündə deyir ki, yəni burada məşqçi faktoru böyük rol oynayır. Ondan başqa da, yəni həqiqətən də bu komandada böyük problemlərin olduğu ortadaydı. Ki böyük problemlər var. Həm də Samir Abbasov çox emosional və xarakterli bir məşqçidir. Yəni bir məşqçinin bu xarakterli olması düşünürəm ki, çox önəmlidir. Mən bir şey deyim sizə, Samir Abbasovun ümumiyyətlə mətbuat konfransları mənim üçün maraqlı olur. Həmişə jurnalistlərə cavabı filan. Neftçidə də çalışması paralelində bir fikir ağlıma gətirir mənim. Böyük ağa Hacıyevin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Azərbaycan futbolunda tarix yazan həm məşqçilikdə, həm futbolçuqda həqiqətən böyük adam olan Böyük ağa Hacıyevi. Mən yəni, baxdım mətbuat konferansında, Böyük ağa Hacıyevin də mətbuat konferansında bildiyimiz kimi çox maraqlıdır. Jurnalistlərin həm dostu idi, həm də jurnalistlərin suallarına çox yaxşı yerində cavab verirdi. Samir Abbasov sanki o tipdə bir məşqçidir. Yəni, bir sizi bir də, yəqin mənlə razılaşarsınız, məşqçinin şəxsi öz nüfuzu da önəmlidir. Çox önəmlidir. Çox önəmli. Yəni futbolçu bilməlidir kimlə çalışır da. Yəni mən bu məşqçinin məni dəyişməsinə hər hansı bir emosional reaksiya verərəmsə, yaxud məni ehtiyatda saxlamasına emosional reaksiya verərəmsə, mənim üçün hansı nəticələrlə nəticələnir, oyunçu onu bilir və bilməlidir. Çox düz vurğuladınız. İlkincə Samir Abbasova uğurlar arzulayırıq. İkinci də çox düz vurğuladınız ki, bəli, bir məşqçinin xarakteri olmalıdır. Bir məşqçi yəni, qarşısındakı futbolist olsun, ya hər hansı bir komandanın üzvü olsun, bilməlidir ki, bu məşqçi dediyi söz nə qədər kəsərlidir. Və düşünürəm ki, bütün klublarda bu belə olmalıdır. Futbolla bağlı bütün səlahiyyətlər verilməlidir baş məşqçinin öhdəsinə. Yəni, düşünürəm ki, bundan sonra Neftçi belə adımlar atacaq. Baxsaq, dönüb baxsaq Qarabağa, hamı bilir, bütün Azərbaycan bilir ki, Qarabağın bütün futbolla bağlı məsələləri sırf Qurban Qurbanov tərəfindən bu məsələlər həll olur. Həllini tapır. Yəni, bu Neftçidə də belə olmasını çox istəyərdim. İnşallah ki, belə olacaq və Neftçi komandası gəlib layiqli yerdə özünə yer tapacaq. Demək, maraqlı məqamlardan birinə toxunaq Neftçi ilə bağlı. Emin Mahmudov heyətə qayıtdı. Elə bilirəm ki, Samir Abbasovun idarəçiliyi ilə Emin Mahmudov heyətin dəyişilməz futbolçusu olacaq. Yəni, təbii ki, yaxşı formada olduğu zaman. Mənim fikrimcə, Emin Mahmudov möhtəşəm oynadı. Çox düz vurğuladınız. Bu gün
Mənlə bilmem razılaşarsınız, razılaşmazsınız. Azərbaycanlı olarak, Azərbaycanlı futbolistler Azərbaycanda en yaxşı üçündən biri Mahmudovdur. Mən bu futbolistin öncə bir balaca deyək ki... Çok kreativ futbolçudur. Bəli, yəni yeteneği var, qabiliyyəti var, əzimkar adamdır. Yəni, xarakteri var. Xarakteri var, bəli, çox düz vurguladınız. Yəni, niyə də oynamasın, niyə də olmasın? Yəni, bu adamın ara paslarına fikir versən, yəni... Sonuncu paslarına son paslara fikir versək... 8 nömrə oynuyor, 6 nömrə oynuyor. Yəni, bir insan Allah bunu futbollarla yaradıbdır. İndi rəhbərliklə yola gedirdi, getmirdi. Bu başqa məsələdir. Amma bu futbolistlərin önünü açmaq lazım. Bu futbolistlərə şərait yaratmaq lazım ki, bu futbolistlər meydançada, sahədə bildiklərini ortaya qoysunlar. Mən bir məqamada fikir verdim. Ramil Şeydayevin golundan sonra Emin Mahmudov getirdiğini təbrik elədi. Sanki komandada heç bir problem yoxdur. Herkes birbirini təbrik elədi. Samir Abbasovun yəqin ki, o eləyə biləcəyi ilk işlerden biri de bu olacaq ki, komanda Ümmi Apavanı en yaxşı formada təşkil eləsin. Çox düz dediniz. Baxın, bugün mən düşünmürəm ki, problem Qırqarçuqdaydı. Burada problem klubun rəhbərliyində ola bilər. Yəni, Qırqarçuq futbol həyatı yaşamış, məşqçilikdə sözünü demiş bir məşqçiydi. Yəni, Emin kimi bir futbolçu qırağda qoymaq heç vaxt ona Qırqarçuq razılıq verməzdi. Yəni, təsirlər, nəsə göstərişlər, nəsə olubdur ki, bu adam. Yoxsa mən bir futbolçu kimi inanmıram ki, Qırqarçuq Emin kimi bir futbolçu qırağda qoyardı. Yəni, bu rəhbəri tərəfindən yəqin göstəriş olub, nəsə bir şey olub. Amma bir də onu demək istəyirəm ki, bəli, Emin peşəkar futbolçudur. Yəni, bir Azərbaycanlı olaraq çox istəyərdik ki, bizim futbolçuların hamısı o səviyyədə peşəkar olsun, mədəni olsun. Bəli. Bəlkə yani, kimsə onun yerinə olsaydı daha fərqli reaksiya göstərərdi. Bəli. Açın deyək. Yəni bunun da o səviyyədə bir futbolçu. Bəli, Şeydayevin vurduğu qoldan sonra gedib Şeydayevi təbrik etmək bir peşəkar, yəni bu çox pis göstərərdi. Yəni bu gedib Ramil Şeydayevi təbrik etməsəydi, burada o şəxsi prinsiplər ortaya çıxardı. Ona görə də düşünürəm ki, Emin düz yoldadır, düz elədi və inanıram ki, gələcəkdə Azərbaycanlı futbolistlərə dəyər verəcəklər. Onların qədrini biləcəklər. Yəni rəhbərliyin yani xoşuna gəlmədi deyə. Yəni görmüş olduq ki, legioner məşqçidən sonra yerli məşqçi hər hansı bu qədər fərqli futbolçu oynaya bilər. Əlbəttə ki, nəsə eləyə bilər. Ən azından bilirsiniz, ola bilsin Qırqarçuq çox təcrübəlidir, çox yaxşı göstərici olub, nəticələri yaxşı olub. Ancaq bir də klubu sevmək var axı. Əlbəttə ki. Biz sevməsə bəlkə də neytral qalmağı seçəcək. Əşi, onsuz da bu elə belə eləyirlər, bu cür olur. Mən ən yaxşısı aylıq deyək, ya da sezonluq mən aldığımı alım. Biraz da hadisələrə neytral yanaşım. Nə edirlərsində. Amma klubu sevən, deyək, nefsini sevən bir baş məşqçi heç vaxt bunu belə görmək istəməz təbii ki. Samir Abbasovun oyundan sonra, Səbah ilə oyundan sonra açıqlaması var. Nə qədər həyəcanlı olduğumu ifadə edə bilmərəm. Bilirəm ki, məndən, komandamdan, futbolçulardan gözləntilər nə qədərdir. Bütün təbriklər oyunçulara düşür. Baş məşqçisinin 4-5 gün ərzində nələrsə dəyişməsi mümkünsüz bir şeydir. Görüləcək işlər çoxdur. Burada təbii ki, biraz da təvəzzükarlıq eləyib Samir Abbasov. Nefsiyyət çox çətin dövrdə gəldiniz. Təzəli olaraq nəyi düzəltməyi özünüzə borc bildiyiz sualına isə belə cavab verib. Söz söhbətləri biz də eşitirdik. Bura gələndə qruplaşmaların olması ilə rastlaşmadım. Yəqin ki, buna belə deyim. Samir Abbasov əvvəldən deyilib ki, burada qruplaşmalar gedir. Buna görə hər məşqçi var komandada, ona görə yaxşı nəticə olmur. Ancaq deyir ki, bura gələndə qruplaşmaların olması ilə rastlaşmadım. Rıza Cəfərov, qeyd edeyim ki, Səbah ilə oyunda kapitan idi. Eyni zamanda milliyində qapçısıdır. Bir baş məşqçi olaraq bu futbolçuların əksəriyyətini tanımıram. Tanıdığım 2-3 futbolçu qalıb, bu qərarım müvəqqətidir. Amma daimi də ola bilər. Rızaya kapitanlığı verməyimi təcrübəli oyunçular da qəbul etdilər və məni anladılar. Onlarla etdiyim söhbəti burada danışmaq istəmirəm. İndi də bir-birimizi yaxşı qəbul etsək, yaxşı yerlərə çata bilərik. Hazırda məqsəd kapitanın kimliyi deyil, əsas məqsədimiz meydanda baş verən proseslərdir. Təbii ki, doğru söylüyorum. Çox hələ də ki, söhbət nefsindən gedirsə, burada hələ kapitanlıq, Filan Behmekan bunlar bir kənara qoyulmalıdır. Ümumi komanda futbolu ilə məşğul olmaq lazımdır. Sumqayıt Turan Tovuz oyunu ilə davam edirik. Sumqayıt, bəllidir, Samir Abbasov getdi. Komanda indi Vagif Cavadova həvalə olunubdur. Turan Tovuz da lazım olan 3 xalı qazandı, həm də 4 qolla qazandı. Sumqayıtın müqəddəratı ilə bağlı nəyi deyə bilərik? Yəni, Sumqayıt birinci 20 dəqiqəni
oynadı, futbol oynadı. 20 dakikadan sonra tep düştü aşağı. Yani Sumqayıtın Turan Tovuz'a deyək ki, qələbə çalmağı mən heç gözləmirdim, inanmırdım. Mümkün olan şey deyil. Ən böyük də bilirsiniz, fərq odur ki, Sumqayıtda yerli futbolçuların sayı çoxdur. Onlarla legionerləri müqayisə eləsək, bunlar əlbəttə ki, Turan Tovuz Turan Tovuzun da legionerləri yəni pis deyil. Bəli, mən onu demək istəyirəm. Yəni nəticənin dəhşətində legionerlər var orada. Amma Sumqayıtda təəssüflər olsun ki, yoxdur. Ona görə də mən burada Sumqayıtdan çox danışmaq istəmirəm. Yəni bizim yerli futbolistlərə nə qədər ki güvən olmuyor. Yəni bizim yerli komandalarda oynayan çoxluq təşkil edən komandaların bax hamısının vəziyyəti bax bu qədərdir. Səbail olsun, Şamax olsun, Kəpəz olsun, Sumqayıt olsun, bu öz sözünü deyir. Buna baxmayaraq, mən Vaqif Cavadovda uğurlar arzulayıram yeni komandasında. Amma bilirsiniz, burada Vaqif Cavadovun da burada bir harikalar yarada biləcəyini düşünmürəm. Kəpəz Qarabağ oyununa keçirik. Kəpəz Qarabağ oyunu Tovuz şəhər stadionunda keçirildi. Qarabağ 5-0 hesabda qələbə qazandı, ancaq Qarabağ bəlkə daha çox top vura bilərdi Kəpəzə. Çünki epizodları biz gördük, epizodlar göz qabağındaydı. Kəpəz də elə bilirəm, elə Kəpəzin 3 xal qazana biləcəyi klub bir qarşıqın neftisi idi. Valla. Bilirsiniz... Tablo odur əslində. Bəli. Bilirsiniz, bir gün Qarabağ biz azərkeşlərə, biz futbol sevərlərə onu demək istəyir ki, Qarabağ peşəkar bir klubdur. İstədiyi komandaya, Azərbaycan Premier Liqasında oynayan bir komandalara qələbə çalmağa qadirdir. Yəni, könül istəyərdir ki, Azərbaycan bütün klubları Qarabağa qədər peşəkar olsun, işlərinə peşəkar yanaşsınlar. Düşünürəm ki, Qarabağ Kəpəzə vırsaydı, bəlkə bir 5 dənə vurardı. Amma düşünürəm ki, Qurban Qurbanov Gəncəlilərə biraz hörmət elədi ki, hesabın 10-0 olmağını istəmədi. Yəni, burada Azərbaycan yox, kim olsa Qarabağdan 5-0-a gərək sevinsinlər deyə düşünürəm. Turni cədvəlin lideri ilə Atsuadelin oyunu idi. Təbii ki, bu fərq gözlənilirdi. Qarabağında dominantlığı, oyun sistemi Premier Liga klubları ilə səviyyədə düşünsək, təbii ki, Qarabağın dominantlığı göz qabağındadır. Zirə Sabah oyunu haqqında nə edə bilərik? Zirə, belə deyim, yaxşı müdafiə olunan komanda ilə, yaxşı hücum edən komanda qarşı-qarşıya gəlmişdi. Ancaq Zirə son dəqiqələrdə bir xalı qazana bildi. Deyim sizə, mənə görə nəticə ədalətli oldu. Amma mən düşünürdüm ki, Zirə qalib çalacaq, gələcək. Deyim ki, Sabah, yəni Sabah da günbəgün irəli gedir, artırır. Sadəcə qol momentlərindən istifadə edə bilmədi. Oyun qarşılıqlı qol epizodları neçəsində keçdi? Yəni elə idi, mən oyuna baxanda bir Sabahın qapısında, bir Zirənin qapısında ancaq məhsullar keçmədi oyun. Bəli. Bilirsiniz, burada dediyim kimi, bir balaca da o peşəkarlıq daha da yüksək olmalıdır ki, o hələ düşən imkanlardan komandasının sevindisi qolları vırsın. Buna da elə bilirəm zaman lazımdır. Amma mən elə gəlir ki, nəticə ədalətli oldu. Zirə orta pillələrdə qərarlaşan komandadır. Sabah da çempionata yaxşı başlamışdı. Ancaq Araz Naxçıvanla oyununu da biz gördük ki, Araz Naxçıvanla oyunda da çox məhsullar oyun keçdi. Hücumçuları çox yaxşıdır Sabahın, Sekitika. Yaxşı hücumçudur. Premier Liganın bombardiri də hazır. Mən bir söz deyim. İkinci bombardir də yenə Sabahın futbolçusudur. Bəli. Mən bir söz deyim, Sabah nəinki hücumda, orta xəttdə də, müdafiədə də güvən verici futbol oynayır. Amma burada bir balaca idman xoşbəxtliyi deyilən bir şey var da, o qol momentlərini qola çevirmək biraz elə bir ki, necə deyim, bu bütün komandalarda var, amma bu Zirədə də, Sabahda da bu çox gözə çarpır. Yəni, əldə düşən qol momentlərindən istifadə, 100-də ən azından bir 50-60%-də istifadə eləməlidirlər. Zirə sanki hücumlarda, yəni belə deyim, oyuncularda sanki tez qərar vermə məsələsi yoxdur.
Yəni tez çoxalıb bir neçə pasa işi həll edə bilmirlər sanki. Ancaq gol çox yaxşı idi. Zirənin qolu mən deyərdim, yəni möhtəşəm kombinasiya idi. Bəli, çox yaxşı kombinasiya idi. Ötürmələr zərgər dəyəkliyə və məğlubiyyətdən can qurtarmaq. Bilirsiniz, yəni gözə çarpır da Zirənin də sabahın da günbəgün üstünə qoymaqları, irəli getməkləri gözə çarpır. Amma düşünürəm ki yaxşı olacaq. Yəni Azərbaycan liqasının səviyyəsi qalxacaq, yüksələcək. Bilmirəm mənim, turnir cədvəlinə nəzər salaq, tamaşaçılarımızdan diqqətini çatdırım. Qarabağ 24 xalla vahid lidirdi. Turan Tovuz 21 xalla 2-ci, Araz Naxçıvan 20 xalla 3-cü, Zirə 16 xalla 4-cü, Sabah da eyni zamanda 16 xalla Zirə Sabah oyununda qalib müəyyənləşdirdi. Burada yer dəyişmə də olacaqdı. Sabah son dəqiqədə buraxmasaydı artıq 4-cü yerdə Zirə yox, Sabah olacaqdı. 6-cı yerdə Şamaxı 12 xalla, Neftçi 8 xalla artıq 7-ci yerə qalxdı. Qeyd edelim ki, Neftçi bu oyundan qabaq Çəpəzdən yuxarıda 9-cu sırada qərarlaşmışdı. Səbail'in vəziyyəti ümumiyyətlə yaxşı deyil. Səbail 7 xalla 8-ci, Sumqayıt da Səbail'dən bu məsələdə heç geri qalmır. 7 xalla 9-cu və Çəpəz 1 Neftçi qələbəsi 3 xal, 6 top vurub, 29 top buraxıb. Premier Liqanın ən çox top buraxan komandasıdır. İkinci də Səbail ən çox top buraxan komanda. Səbail 20 top, Çəpəz 29 top. Eyni zamanda biz nəzər salırıq, Çəpəz eyni zamanda ən az qol vuran komandadır, 6 qol vurub. Sabahın hücum xəttini biz qeyd elədik, üzr istəyirəm. Qarabağdan sonra Qarabağ bəllidir, hücum xətti möhtəşəmdir Qarabağın. Qarabağ 25 top vurub, 6-cını buraxıb, ancaq Sabahın hücum xətti burada yenə də ön plana çıxır, 20 top vurublar. Amma 16 top da buraxıblar, yəni 16 top az deyil. Yəni bugün dediyim kimi də Sabah ən yaxşılardan biridir bugünkü bizim hücumu çox yaxşı. Mən o komandanın hücum xəttini çox bəyənirəm. Məhsuldarlıq çoxdur. Bilirsiniz, nədənsə istiqrarlıq yoxdur. Bilirsiniz, eyni tempdə yəni çempionatı sürdürə bilmirlər, yürüdə bilmirlər. Niyə amma səbəbini bilmirəm. Bəlkə rotasiya eləmək olmur deyə, alternativ futbolçulardan istifadə edə bilmirlər deyə, əllərində olanlar nədirsə ondan nəticə qazanmaq istəyirlər. Yəni bu elə bir məsələdir ki, burada 10 komandadır. Burada yuxarı da çox yaxındır, aşağı da çox yaxındır. Çünki burada belə deyim də, o bir turun oyunu belə sənin müqəddəratı, gələcək müqəddəratı həll edə bilər. Yəni buna görə də bütün İlk 11-liyi, növbət dəfə də eyni 11-liyi, növbət dəfə eyni 11-liyi təbii ki, oyunçu yorula da bilər, yaxşı nəticə göstərməyə də bilər. Bu ehtiyat skamyekalarına baxsaq, Qarabağı çıxmaq şərti ilə qalan bu bir komandalarımız hamısı demək olar ki, eyni heyətlə başlayır. Orada ki, ciddi zədə varsa ya cəzalı oyunçular varsa, bunları çıxmaqla demək olar ki, hamı eyni heyətlə başlayır. Bu da onu göstərir ki, yəni əvəz edici, yəni oyunçuların sayı azdır. Qarabağda indi nəzər salsaq, orta oyunçular, yəni xüsusilə Yankovic, Romao möhtəşəm oynayırlar. Romao olmazsa, bunu Yankovic orada əvəz edə bilər. Yankovic olmazsa, Aleksey İsayev. Aleksey İsayev sabahda çox gözəl oynayırdı. Qarabağa gəlindən sonra biz görürük ki, daha çox ehtiyatda qalır. Çox yaradıcı futbolçudur. Mən Aleksey İsayevin paslarını o qədər bəyənirdim ki, hətta mərkəz xəttinə biraz qabaqda neçə dəfə hücumçuları qapçına üzbəyi çıxardı bir pasla. Yəni, Qarabağın alternativi bu məsələdə çoxdur, nəinki digər komandalara, bu da orada özünü göstərir. Qarabağdan söz açmışkən, yekun olaraq Qarabağın Avroliqa oyununda dəyərləndirək, siz nə gözləyirsiniz? Bakıda ayın 24-də Ajax-la oyun var. Mən ümid edirəm ki, ən azından Qarabağ heç-heç eləyəcək, bir-bir olacaq. Mən ümid edirəm. Ancaq mən sizə deyəm, çox çətin, əlbəttə. Amma mən sizə bir söz deyim, Qarabağın oyuna başlaması, ilkin başlanacaq dəqiqələr çox önəmlidir. Qarabağ necə başlayacaqdır? Əgər əvvəlki Qarabağ olsa bir şey gözləmək olar. Amma son oynadaşı Qarabağı görsək heç. Bilirsiniz, bu gündə mən ümid edirəm ki, Qarabağ haradasa bu şeyi qıracaq. Bu sindromu qıracaq. Yəni qələbəyə yaxın olacaq. İnşallah ümid edirəm ki, ən azından bir xal ala bilsin Qarabağ. Ajax
məncə çox yaxşıdır. Çünki əlbəttə ki, bu gün 5-4 dördün vurdular. Hollandiyada mükəmməl futbol oynayır. Bəli, çox yaxşı. Yəni Ajax-da belə bir şey vardı. Yəni biz görürük. Ajax məktəbi var. Bəli. Demək nə edirlər? Komanda formalaşdırırlar. Yüksək səviyyədə Real Madrid 4 top vuran komandanı, məsələn, Tadiç olsun, Hakim Ziyech olsun, Berayt olsun, Gravenberg olsun. Yəni bunların hamısı onlar formalaşdırırlar, ən yüksək səviyyədə komandanı formalaşdırırlar, yaxşı nəticə göstərirlər, sübut eləyirlər, sonra o komandanı satırlar. Məktəb satırlar, hamısını 100 milyon, 150 milyon büdcəni doldururlar. Sonra aşağıdan akademiyaların yetənəklərini tapıb çıxarırlar. Bəli, belə olmalı. Nəticə göstərirlər və satırlar. Dortmund da bunu eləyir, Porto da bunu eləyir, Sporting Lisbon da bunu eləyir. Yəni biz Monako da bunu eləyir. Biz görürük ki, bu komandaların futbol məktəbləri o yəni istehsal eləməyi bacarırlar özdə ən yaxşı formada. Artıq Ajax gəlir yenə həmin nöqtəyə. Ən yaxşı formaya gəlir yenə Ajax. Bilə məlim, yekun olaraq növbəti turun 11-ci turun oyunlarına nəzər salaq. Toronto-Vusovuzda Kəpəzi qəbul edəcək. Söz yox ki, Kəpəz üstündə doğma stadiona çevrilib, Toronto-Vusovuzda doğma stadiona çevrilib artıq Tovuz şəhər stadionu. Çünki Kəpəz də ev oyunlarını orada oynayır. Amma burada ola bizim ki, azərkeş çox olsun. Həm Gəncədən gələnlər, həm Tovuzdan gələnlər Toronto-Vuz Kəpəz oyununa elə bilirəm maraq xeyli olacaq. Araz zirə oyunu, Araz Naxçıvan zirə oyunu ağır oyun olacaq deyə düşünürəm. Çünki zirə artıq yaxşı nəticə göstərməyə məcburdur. Araz Naxçıvan da qalib gəlməyə məcburdur ki, üst sıralardan aşağı düşməsin. Səbai Sumqayıt oyunu orta pilləni maraqlandıran oyundur. Sabah Neftçi məncə çox maraqlı oyun olacaq. Qarabağ Şamaxı. Qarabağ Şamaxı oyunu Qarabağ Avroliqadan qayıdacaq. Necə olacaq? İndi təbii ki, Avroliqada rotasiyaya getməz Qurban Qurbanov, amma Şamaxı ilə oyuna baxacağıq. Belişimiz də növbəti həftə onu da müzakirə edəcəyik. Ümumi bu qarşılaşmalarda nələri gözləyirsiniz siz? Sözsüz ki, Toronto-Vuz qələbə çalacaq. Mən düşünürəm ki, ya 3-0 ya da 4-0 olacaq şot. Araz Naxçıvan zirə oyunu da düşünürəm ki, Araz 1-0 olacaq. Düşünürəm belə. Səbari Sumqayıtda da mən elə bilirəm ki, Səbari qələbə çalacaq. Sabah Bakı, Nefti Bakı, burada mən düşünürəm ki, Sabah qələbə çalacaq. Sabah əslində bir adım önə gəlir. Bəli. Çünki bunların hücum xətti möhtəşəm oynayır. Yəni, baxın, demək olar ki, bütün oyunda qol vururlar. Ancaq məncə bu oyun məhsuldar olacaq. Mən də elə düşünürəm, amma nəticəyə baxsaq, düşünürəm ki, sabah qələbə çalmalıdır, mütləq qələbə çalacaqlar. Çünki bu bir keçicidən sonra bunlara qələbə çalması lazımdır. Ona görə ki, üst pillədə qərarlaşmalıdırlar. Fikirləşirlər bunlar. Qarabağ, bu Şamaxın da ki, bilmirəm də nə deyim. Yenə burada şot hesab qrup nə olacaq? Deyəsən, yəni bir 3-4 deyək, 5 top olacaq. Ən azından. Baxmayaraq ki, Avroliqa oyununa gəlir. Dəxli yoxdur, ən azından. Yəni, bilirsiniz, Şamaxın da müdafiə xətti demək olar ki, yox səviyyəsində, çox zəifdirlər. Çox zəif. Bir də səfərdə oynayırlar qalır. Həm də ki, bir də səfərdə oynayır, ona görə də həm də biraz orada ruh düşkünlüyü var. Qələbə qazanmaq, deyək ki, ümidləri də azdır onların. Ona görə də Allah köməkləri olsun. Pirəm əlim, mən də hər bir komandamıza uğurlar arzulayıram və sizə də öz təşəkkürümü bildirirəm ki, verilişimizdə yenidən iştirak elədiniz. Maraqlı müzakirəmiz oldu. Belə, dəyərli tamaşaçılar, biz bugün oyundan kənar verilişində Azərbaycan Premier Ligasında 10-cu turun oyunlarını müzakirə elədik. Ayın 24-ü Qarabağın Bakıda Ajax-la oyunu var. Qarabağa da uğurlarımızı arzulayırıq. Sizlər isə sağollaşıram. Növbəti həftə görüşənə dək. Sağ olun, salamat qalın. Sağ olun.